Azərbaycan və Ermənistan həll olunmamış məsələlərin çərçivəsini daraldıb. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat katibi Matthew Miller briefing zamanı deyib. Hazırda heç bir görüş nəzərdə tutulmayıb, lakin biz iki ölkənin nazirləri arasında daha çox görüşlər gözləyirik. Sülhün əlçatan olduğunu dedikdə, biz bir sıra məsələlərdə ciddi irəliləyişin əldə olunduğunu nəzərdə tuturuq. Hətta son iclasda həll olunmamış məsələlərin çərçivəsi daralıb. Ona görə də biz həll edilməli olan məsələlərin sayının azalması ilə sülh müqaviləsinin əlçatan olduğunu düşünürük, deyə Miller bildirib. Qeyd edək ki, Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan iyunun 27-29-da Virginia ştatının Arlington şəhərindəki George Shultz adına Xarici İşlər üzrə Milli Təlim Mərkəzində ikitərəfli danışıqlar aparıblar. Onlar Vaşinqtonda olarkən dövlət katibi Antony Blinken və prezidentin köməkçisi Jake Sullivanla da görüşüblər.